İlk önce hayırlı olsun. İkinci Sami'nin açıklamasını gördüm ki, yani böyle bir futbolcuları bir ay evvel, 2 ay evvel bunları elde etmeye olur. Bunları görsem situasyonu birdenbire elde etmek, ondan da maksimum istifade edilen ve hatta değil ki 2 ay evvel oyuncular indiler başta giymese de oldular. Yani elə situasiyalar var ki, bəzən biz oyla ayaqlaşmalıyıq və belə də hər birimizin fərqli strategiyası var. Yani biz ümumiyyətcə keyfiyyətli yumuşdan biz qaçmamışıq, həmişə onu əldə etmək istəmişik. Əgər bizim belə deyək də bizim ümumiyyətcə sistemimizə uyğun olarsa və heç də biz belə deyək az məbləğ yay ayında, ümumiyyət keçəndən də belə hücumcu üçün heç də az məbləğ biz təklif eləməmişik. Demək olar ki, xeyli böyük məbləğ təklif eləmişik. Sadəcə alınmadı və bir futbolcu gəlmək istəmir. Bəzən klubu görsən, daha da səninlə oynayır. Bir razılaşır ki, biz yox bu qədər, iş bu qədər görsə biraz daha qeyri-ciddi söhbətlər olur.